Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Müsavat Partiyasının başqan müavini, keçmiş siyasi məhbus Tofiq Yaqubdur. Tofiq bəy, xoş gəlmiş studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Tofiq bəy, keçmiş siyasi məhbus deyə elan etdim sizi. Artıq bir ay keçməsinə baxmayaraq, hələ də bu ad, belə deyək də, bu üstünüzdədir hələ də. Necədir vəziyyət? Adaptasiya oluna bilirsiniz cəmiyyətə, insanlara? Bəli, mən keçmiş siyasi məhbusam, amma həm də potensial gələcək siyasi məhbusam. Yəni gəlmişkən, 2-3 gün bundan qabaq Respublika prokuroruna çağırmışlar məni. Baş prokurorun birinci müavini Rüstəm Usubov. Konkret olaraq adam hədələdi məni ki, bəs dediyindən də belə çıxırdı ki, səni həbs eləmişik, sən ağırlanmayıbsan da. Güya ki, bu prezidentin məni əff eləməsi, o vaxt Nərgizin yasına buraxması böyük bir humanizm imiş. Mən sözü ona sübut eləməyə çalışdım ki, heç bir cinayəti olmamış adamı həbs atmaq bu özü qanunsuzluqdur və orada heç bir humanizmdən söhbət edə bilməz. Yəni, ona görə deyirəm ki, onların dediyindən belə çıxdı ki, əgər mən belə davam eləsəm, yenidən həbsxanaya qayıda bilərəm. Ona görə deyirəm ki, həm də potensial gələcək siyasi məhbus kimi deyə bilərsiniz. Qaldı adaptasiya məsələsinə, bəli, biraz mənim üçün çətin oldu, amma hər halda o proses gedir. İndi həbsdən çıxdım birinci gündən bir ay keçəndə xeyli fərq var. Artıq hiss edirəm ki, həm mənim üçün ən çətin duran bu yeni telefonlardan istifadə eləmək idi. Artıq xeyli öyrənmişəm, çox yox, xeyli. Və artıq işlər yoluna düşür. Bir dənə problem var, kəskin vaxt çatışmamazlıq problemi var. Məndə belə dəhşətli dərəcədə vaxt çatmır. Heç nə çatdıra bilmirəm. Mən prokurorluğa çağırmanızla bağlı ayrıca bir sual vermək istəyirdim. Siz məni qabaqladınız. Nə əsas gətirdilər Tofiq bəy? Zəng edib nə dedilər, nəyə görə çağırırlar və orada söhbət necə keçdi? Təfərrüatı ilə danışırıq. Deməli, baş prokurorun birinci müavini Rüstəm Usubov idi. Sonra mənim həbsimə həyata keçirmiş müstəntiq Nadir Mirzəyev, bir də başqa bir prokuror oturmuşdular. Elə məhz Rüstəm müəllim özü dedi ki, bax, biz göz qoyuruq çıxandan sonra sənin danışdıqlarına, dediklərinə, hərəkətlərinə hiss olunur ki, həbsxanadan olmaqdan siz dərs götürmüşsünüz. Belə olmaz, sən İlham Əliyevə böhtan atırsan, ona olmayan şeyləri onun ünvanına deyirsən. Mən də bildirdim ki, mən heç bir şey yalan deməmişəm. Məsələn, o misal çəkdi ki, siz deyirsiniz ki, ölkədəki siyasi məhbuslar birbaşa İlham Əliyevin tapşırığıyla həbs atılırlar. Mən dedim, buyursun İlham Əliyev sübut eləsin ki, bu belədir və sizləri cəzalandırsın. Şəxsən özünü dedim, yanında oturan prokurorlar ki, çünki mən cinayət törətməmişəm. Ümumiyyətlə, bu hakimiyyət dönəmində mən dəfələrlə inzibati qaydada cəzalandırılmışam. Bir dəfə də 98-ci ildə cinayətçi qaldırmışlar, onda 2,5 il şərti cəza almışam. Və bu dəfə, və mən bu halların heç birində, heç o cinayət məcəlləsinin, mülki məcəllərinin, inzibatı məcəllərinin heç belə bir virgülünə də toxunmamışam. Hamısında haqsız istintaq olubdur, qərəz olubdur. Və mən ona dedim ki, ölkədə nə müstəqil məhkəmə yoxdur, nə müstəqil yargı, istintaq yoxdur. Məsələn, onunla əsaslandırırdı ki, mən özümü siyasi məhbus saymamalıyam, ona görə ki, bu məhkəmənin qərarıdır. Mən deyirəm ki, Azərbaycanda məhkəmə yoxdur axı. Stalin dövründə də məhkəmələr qərar çıxardı. Yəni, orada hökm oxunmaq o demək deyil ki, bu ədalətli keçir. Ona görə və orada bir də bir məsələ xatırlatdılar ki, güya ki, mən yeni müsavata müsahibə vermişəm, o müsahibəmdə irqi, milli və dini ədavəti qızışdırmışam. Əvvəl bildirdim ki, o müsahibədə, bax, o sahili cəza çəkmə müəssisəsindən bağlı olan hissəsində xəta gedib, elə həmin gündə o saytda qəzet onu düzəltmişdi. Amma hər halda deyirəm, hətta siz ona istinad edirsinizsə də, o variantda da mən heç bir qaydanı pozmamışam. Əksinə, mənim o dediyim sözlər, o ki, hansı ki xəta olaraq getmişdi, o da təqdirə layiqdir. Mən orada dini qarşı durmanın qarşısını almağına
çağırmışam ya bu haldan narahat olmuşam. Yani onu sadece gözünə qatmışlar ki sırf mənim siyasi mövqeyimlə olmasın. Soruşan bilən olsa, kimsə maraqlansa, bir beynəlxalq təşkilatlar mı hardasa desinlər ki, yox biz o məsələ ilə bağlı çağırmışdıq, yəni paralel olaraq da belə söz dedi. Amma əslində hər şey mənim siyasi fəaliyyətimlə bağlı. Son sözlər nə oldu? Nə deyib buraxdı? Konkret dedi ki, bax otur fikirləş, o həbsxana pis yerdir, özün bilirsən, oraya qayıtmaq lazımdır. Başını salla aşağı belə günümü keçirdə təxminən belə. Vallahi indi mən nə deyim ki? Mən bilirəm ki, heç bir cinayət eləmirəm. Mən Azərbaycan konstitusiyası və qanunları çərçivəsində fəaliyyət göstərirəm. Azərbaycanda demokratik seçki keçirmək bu xalqın hüququdur. Azərbaycanın müstəqil məhkəməsi olması bu qanunlarla təsbit olub olmalıdır. Ölkənin büdcəsi oğurlanmamalıdır. Məmurların xaricdə mülkləri olmamalıdır. Gəlirlər şəffaf olmalıdır. O Panama sənədləri, offşorlar, Dubai mülkləri bunlara aydınlıq gətirilməlidir. Məsələn, o prokurorların özləri qanunla, maaşlarla yaşamalıdır. Məsələn, mən bilirəm ki, istənilən prokurorun, rayon prokurorun, xüsusən məsələn, Rüstəm Usubov səviyyəli prokurorların ən zəifinin bir neçə milyon dollarlıq sərvəti var. Ən azaldır. Soruşulur, bax, izah eləsin, hüquqşünaslar, hardan ola bilər? Qanun onları bizneslə məşğul olmağa icazə vermir. Onlar ancaq bu aldıqları maaşın hesabına yaşamalıdır. Göstərsən, məsələn, mən bilirəm ki, o adamların heç o uşaqlarına, onların maaşı o uşaqlarının aldığı bahalı telefona və onun kontrolarına çatmaz. Dəqiq. Bahalı-bahalı evlər, maşınlar, nə bilim nə. Yəni, mən o insana başa saldım ki, üzr istəyirəm, o ifadəyi başa saldım, yox, sözümü dala götürürüm. Mövqeyimi dedim ki, mövqeyim belədir ki, mən lüks həyatı yox, lüks şərəfi seçmişəm. Yəni, şərəflə yaşamaq lazımdır. Ac da qalmaq olar, piyadada gəzmək olar, amma uğramaq olmaz, yalan danışmaq olmaz, başqasının hüququnu tapdalamaq olmaz. Cəmatın səsini uğramaq olmaz, belə sual verir, bax, dursunlar belə, Əli Kəmli evinin qabağında aksiya keçirlər. Mənə sübut eləməyə çalışırdı ki, hüquqi dövlətdə Azərbaycan. Biz gedib Rüstəm Usubovun, mən Ramiz Mehdinin qapısında, həyətində aksiya keçirə bilərik. Necə olur ki, biz, məsələn, Qələbə Künətlətinin qabağında miting keçirirdik. Daxili İşlər Naziri Ramil Usubov çıxıb deyir ki, güya ki, vətəndaşlar buna zəng gelib deyir ki, biz o səsdən, köydən narahat oluruq. Təsəvvür edirsinizmi? Daxili İşlər Nazirində sadə vətəndaşlar zəng gelirmiş. O bu sözü televiziya ilə deyir. Və ona görə də məsləhət deyir ki, orada sanksiyalaşdırılır, miting keçirilir. Amma gəlib Əli Kəmli evin qanında aksiya keçirlər. Keçmiş siyasi məhbus Nemət Pənahlı gəlib onlara irad bildirir ki, siz bizə mane olursunuz, yaşamaq, sərbəst yaşamaq haqqımızı, rahat yaşamaq haqqımızı tapdırırsınız, sanksiyalaşdırılmış aksiya keçirlər. Nemət Pənahlının özünü tutub polis bölməsinə aparırlar. İndi fikirləşin, burada şərhə ehtiyac yoxdur. Sizinlə eyni ittiham qaydasında, belə deyək, həbs olunan Real Hərəkatının sədri İlqar Məmmədovun məhkəmə prosesi hələ də davam edir. Təqsirləndirilən şəxsdir artıq İlqar Məmmədov. Əgər siz də həbsdə olmuş olsaydınız, indi proseslər eyni getməli idi. Ola bilərmi ki, sizi cəzalandırmaq üçün yenidən məhkəməyə belə deyək də təqsirləndirilən şəxs kimi dəvət etsinlər? Mən bir sıra vəkillərlə məsləhətləşmişəm. Aydınca görünən odur ki, hüquqda burada pozuntu var. Məsələn, Ali Məhkəmə Apellyasiya Məhkəməsinin qərarını ləğv eləmişdi. Məntiqlə o halda İlqar bəylə mən artıq təqsirləndirən şəxs qisminə keçirdik və o demək ki, biz cəza çəkmə müəssisəsindən çıxarılıb istintaq təcridxanasına yerləşdirilməliydik. Mən bir çox vəkillərlə məsləhətləşdim, onu dedim, hərəsi bir cür izah elədi. Yəni, mənə aydın olan oldu ki, burada konkret bir norma yoxdur. Yeri gəlmişkən, o məhkəmə görürsünüz, bax, burada siyasi çalar konkret ortadadır. Hələ bizim məhkəmə, deməli, Şakir Ağır Cinayətlər Məhkəməsi keçiriləndən sonra təsəvvürün apellyasiya məhkəməsinə şikayət edilir. Məhkəmə başlayır və birdən-birə düz 3 ay fasilə verilir. Yəni, bir neçə toplantı keçirilir, 3 ay gedir. Sonra, məsələn, 2015-ci ilin yanvar ayının harsa da 10-da Ali Məhkəmə bizim şikayətimizə hazırlıq icrası keçir, ya ilk icrasını keçir və işi qeyri-müəyyən vaxtda təxirə salırlar. Təxminən 9 ay, 10 aydan sonra bir də Apellyasiya Məhkəməsinin qərarını ləğv eləyib Şəki Apellyasiya Məhkəməsinə göndərilir. Arada 10 ay fasilə.
Təsəvvür, bu aydınca görsənir ki, bunlar heç vaxt hüququn tələbi ilə hərəkət eləmir. Prezident aparatında nə deyirlər, onu eləyirlər. Niyə birdən belə anormal təxirə salmalar olmalıdır? İndi Ali Məhkəmənin Şəki Apellyasiya Məhkəməsinin qərarını ləğv etməsi haqqında qərar var. Bu günə bu olub oktyabr ayın 5-də mən bilən 2015-ci ilin. Bu da gəldi, üstündən bir 6 ay keçibdi, hələ məhkəmə təyin olunubdur. Aydınca görünür ki, bizim bu məhkəməni hakimlər Cinayət Prosedural Məcəlləsi idarə eləmir. Bu məhkəməni, bu prosesi hakimiyyət, ölkə başçısı, prezident aparatı idarə edir. Və yer gəlmişkən məhkəmə təyin olunsa, paralel olaraq mən də artıq məhkəməm başlayır, mən də getməliyim. Əfvin buraya aidiyyəti yoxdur. Onlar hüquqi cəhətdən o apellyasiya məhkəməsinin qərarını təzədən qüvvədə, köhnə qərarını qüvvədə saxlaya bilməzlər. Çünki Ali Məhkəmə bu qərarı ləğv edir. Orada nəsə bir kosmetik dəyişikliklər edə bilərlər. Digər tərəfdən tutaq ki, məlum oldu ki, nəzər cəhətdən, məsələn, mənə 5 il iş vermişlər, apellyasiya məhkəməsi qərarı dəyişdi ki, Tofiq Yaqubiyə 5 il yox, məsələn, 4 il 9 ay iş düşür. Bu yandan da məni ölkə başçısının sərəncamla əfv ediblər. İndi orada necə, yenə deyirəm, heç kəs aydın bilə bilmir bu necə olacaq. Amma aydın bildiyim bir şeydir ki, yuxarıda nə qərara gələcək, elə olacaq. Bəli, elə o Rüstəm Usubovun dəvətindən də görünür ki, elə bu məhkəmədən istifadə edə bilərlər. Əlavə də düzüb qoşub təzədə mənə ata bilərlər oraya. Hər şey ola bilər. Yəni, biz nə tərəf? Olaydı normal dövlət, hüquqi dövlət. Məsələn, mən öz ağlına, və yaxud hüquqşünasına, vəkilmə, konkret deyəcəklər, bax, bu variantlardan biridir. Burada heç kəs deyə bilməz. Heç kəs deyə bilməz. Ən döşünə döyən vəkil gəlsin, hüquqşünas gəlsin, bütün məcəlləri son bəndinə qədər əzbərdən bilən kəs gəlsin, heç nə proqnozlaşdıra bilməz. Çünki burada qərarları hüquq vermir. Və elə yeri gəlmişkən, biz müxalifətin apardığımız mübarizənin hədəflərindən biri də Azərbaycanın hüquqi dövlət olmasıdır, müstəqil məhkəmənin olmasıdır. Bunlar olmayınca çox çətin olacaq. Nəyə edir? Tale də belədir, biz hər şey hazır olmalıyıq. Ta o günə qədər ki, Azərbaycanda demokratiya bərqərar olacaq, hüquqi dövlət olacaq, müstəqil məhkəmə olacaq və o cinayətkarlar hamısı gəlib qanun qarşısına cavab verəcək. Mən bir şey təminat verə bilərəm ki, mən 100% əminəm ki, Azərbaycanda geci tezi normal cəmiyyət qurulacaq. 21-ci əsrdir, geriyə yol yoxdur. Bu, bizdən zaman ala bilər. 1 ildə çəkə bilər, laf 10 ildə çəkə bilər. Məsələn, bilməm vaxtımız nə qədərdir, təsəvvür 2-ci dünya müharibəsi 45-ci ildə qutarıbdır. Bax, bu son illərə qədər Latin Amerikasında zaten tapırlar, keçmiş SS-ləri zaten 95 yaşında, 98 yaşında, 92 yaşında adamları cəzalandırırlar. Özü də heç bir təsəvvürlə, o illərdə nə sənətlər qalası idi ki, heç bir sənət, sübut, orada video material yox, belə ümumi şeydə, yenə o vaxtki bir-iki şahidin ifadəsi nəzərdə tapırlar. İndi hər şey, təsəvvür, bütün danışılanlar, yazılanlar, video variantı, çap variantı, audio variantı, hər şey var, heç nə gizlətmək mümkündür. Biz bunu qarantiya verirəm ki, mən bu qanunu pozan hüquq sahəsinin işçiləri var, yəni prokuror, polis işçiləri, digər icra hakimiyyəti orqanları, seçki komissiyaları əmin olsunlar ki, dediklərinə cavab verəcəklər, elədiklərinə cavab verəcəklər, 100% cavab verəcəklər. Zamana bağlıdır, Əbülfəz bəy demişkən, bunun zamana ehtiyacı var. Mənim qarantim üçün odur ki, bax bu məsələ 100% deyirəm ki, o adamlarla bağlı gələcək müstəqil Azərbaycan məhkəməsi heç bir hoqqabazlığa yol verməyəcək. Qanun, onların tam müdafiə hüququ təmin olunacaq. Qanunlar nə tələb edir, eləcə də olacaq. Əlavə ki, oradan kimsə telefonu götürsün ki, filan kəsə bu qədər iş ver, filan kəni döyüdür, filan kəsir şəhərdə, belə şeylər olmayacaq. Bunu arxayın ola bilərlər. Yəni, keyfiyyətli müdafiə hüquqları olacaq. Belə çıxır ki, əgər hakimiyyətə gəlsəz və yaxud hakimiyyət dəyişsə, bu sistemə işləmiş adamların hamısını o proses gözləyir, eləmi Tofiq? Yox. Mən sizə bir söz deyim ki, mən əminəm, Azərbaycanda demokratiya qalib gələcək. Mən bunu görmədə bilərəm, buradan çıxaram başıma bir işlə gələ bilər və yaxud bu biraz zaman ala bilər. Amma yenə deyirəm, bax,
qışdan sonra yazın gəlməsi nə qədər konkret gətirdisə də bu beləcə olacaq. Dünyaya baxın, geriyə qayıdış yoxdur. Bax, dünyada avtoritar, diktatura ölkələri, rejimləri bir-bir çökür. Amma siz görürsünüzsə, hansısa da məsələn, demokratiya, azadlığa qoşmuşdur, ölkə, cəmiyyət təzənə geri qayıtsın. Elə bir şey yoxdur. Bu, obyektiv bir prosesdir, tarixi bir prosesdir. Bu, %100 olacaq. Amma qanunu pozmuş hər bir kəsi, məsələn, təsəvvür edin, Azərbaycanda 5000 yarıma qədər seçki, məntəqə seçki komissiyaları var. Hər əsində 6-7 üzvü var. Təsəvvür edin, bir 15-20 nəfər burada edir. Hamısı da saxtakarlıqda iştirak edir. Bu qədər adamı həbs atmaq olmaz axı. Onlar da kimlərinsə tapşırığını yerinə yetirdilər. Amma o ikinci dünya müharibəsində də bütün Alman zabitlərinin hamısını mühakimə eləmədilər ki, ancaq əmir vermə səlahiyyətləri, qərarlar qəbul eləmə səlahiyyətləri olanları cəzalandırır Nürnberg prosesində. Burada da belə olacaq. Çünki elə ağır cinayətlər törətmiş adamlar var ki, da bunu cəzalandırmamaq, bundan tələb eləməmək, soruşmamağın özü cinayətə bərabər olar. Necə ola bilər ki? Amma böyük bir kütlələr olmaz, mümkün deyil. Onlar da bir vicdan cəzası olacaq, ictimai qınaq olacaq, ictimai tənbih olacaq bu qədər. Mən belə düşünürəm, amma indi mən onun vaxtını deyə bilmərəm bu nə vaxt baş verəcək, amma başqa cür ola bilməz. Amma bir tərəfdən də baxanda, Tofiq bəy, eyni zamanda cəmiyyəti də qorxudursunuz. Yəni, elektoratı özünüzdən uzaqlaşdırırsınız bu sözlərinizlə. Razılaşırsınız mı? Valla, mən düz vaxtda düşünməmişdim. Razılıyım, amma mən real olanı dedim. Mən düşünürəm ki, ümumiyyətlə, həmişə mən o belə görüşlərdə olanda, nə bilim, bizim müstəvidə, digər siyasətlə maraqlanan qurumlarla, şəxslərlə görüşəndə mən dedim ki, həm də problemlərdən biri budur ki, biz hər şeyi öz adına çağırmağı öyrəşməliyik. Bəli, siyasət elə ki, elə şeylər var, onu birbaşa demək olmur. Bəlkə də mən burada nəyəsə demədim. Amma bir də var ki, mən dediyim şeyləri bütün Azərbaycan cəmiyyəti bilir. Məsələn, Azərbaycan cəmiyyətinin bir nəfər adam, yarım adam tapa bilməzsiniz ki, məsələn, Azərbaycanda hakimiyyətin legitim olduğunu düşünsün. Hamı bilir ki, bu kütləvi saxtakarlıqla baş verir. Burada mən indi durum desəm ki, bu hakimiyyət legitim deyil. Nə yalan demiş olaraq, nə riski eləmiş olaraq? Riskli söz demiş olaraq, yəni mürtəci rejim tərəfindən mənə hər hansı təziklər və ya cəzalar düşünülə bilər. Ancaq elektorat, cəmaat, əhaliyyə, mən bilən olanı dedim. Orada da onlara bir qorxu görməm. Hər halda görsünlər, bilsinlər. Fikrimi izah edin, Tofiq Bey, icazə versəz. Azərbaycan kiçik bir ölkədir və demək olar ki, hamı bir-birinə hansısa bir formada qohumdur. Tutalım, elə sizin də ətrafınızda olan insanlardan, yəqin ki, seçki komissiyalarının tərkibində olanlar var. Ola bilsin ki, mənim də hansısa bir qohumum istintakda müstəntiq kimi iştirak edir və onları hazırda sistem tərkibində işdə qalmaq üçün etməyə məcburdurlar. Siz bu bəyanatı verdikdən sonra onlar və onların qohumları həbs olunmasın deyə yəqin ki, sizə səs verməyəcəklər. Oldu, birinci ki, mən haləsə namizəd olum ki, sonra səs almayayım. Yox, söhbət Müsavat Partiyasından gedir. Bildim, hə. Mən sizə bircə söz deyim. Deməli, bu Azərbaycan kiçik ölkədir və hamı bir-birinə qohumdur məsələsi tamamilə boş sözdür. Heç balaca bir kənddə hamı bir-birinə qohumdur. Necə yəni qohumu? Qohumuğa baxın. Artıq üçüncü mərhələdən sonra ayrı, məsələn, tutaq ki, əmi qızları, sonra bir də onların uşaqları, o bir şeyin yad adamlar kimi olur. İkinci də mən sizə ad çəkmək istəmirəm, konkret deyirəm, bu dəqiqə dayanmadan 20-30 adam tanıyaram ki, bax, atası, doğma dayısı, əmisi hakimiyyətdədir və özü konkret müxalifətdədir və həmin qohumuna görə xəcalət çəkdiyini bildirir. Yəni, elə bir məhdudiyyət yoxdur. Harada görürsünüz ki, məsələn, var keyfiyyətsiz insanlar, heç onların, məsələn, qohumları bir vəzifədə tutmur, amma yalanı, şəri, böhtanı, uğurluğu müdafiə edir. Bu, ayrı bir məsələ. O və razılaşın ki, hakimiyyətdə olanlar və onların qohum əqrəbələri nə qədər çox olsa, Azərbaycan əhalisinin heç bir faizini təşkil edə bilməzlər. Böyük əksəriyyəti, yəni qohum olmayan adamlardır. Yəni, o qohumluğu çox şirdilər, elə hardan. Bir də mən yadımdadır, Hüseyin Bala Səlimov Azadlıq qəzetində işləyəndə, o da bu fikir mənə dedi, bu 90-cı illərin ortasında. Pəncərədən baxdım, dedim, bax ki, bir saat sənə vaxt verirəm, buradan keçən adam birini deyilən ki, filan kəsə, qohumlarınsa da. O, haradan çıxı yan bir-birinə qohumdur? Yəni, deyirəm, bizim kənd, o dünyanın ən gözəl kəndi, İncəoğlu kəndi, bax, balaca bir kənd, yenə orada hamı bir-birinə qohumdur. Elə söhbət yoxdur.
Ondan biz özümüzü şey eləməyik, amma insanlarda biz əksinə o bir keyfiyyətlər görməliyik ki, insanlar haqqı, ədaləti, dürüstlüyü müdafiə edirlər. Onlar da bu həyatdan bıkıblar, belə bu cür həyat, təminatsız həyat onları qane eləmir, ən azı hüquqi baxımdan. Ona görə mən sizə bircə şey deyim, hökumət vəziyyəti çox yaxşı bilir. Əgər onlar bilsə ki, bax, müxalifət belə danışıb və səs itirəcək, səsi onlar qazanacaq, onlar rahatça azad seçki keçirərlər. Az seviyyəni ictimai televiziyonu deyərlər ki, buyurun, nə qədər sizsə danışın, qoy elektoratımız içsin, cəmat gəlsin, bizə səs versin. Əksinə, bax, bizi o televizora yaxın buraxmamaq, bizi dışlamaq, daim pressing altında saxlamaq onu göstərir ki, hakimiyyət müxalifətin qiymətini daha yaxşı bilir, hətta bizdən də yaxşı bilir. Cəmiyyətə də bir nəzər salmaq, əgər yəni, bu məsələ ilə elə birbaşa bağlıq, baxın, cəmiyyətdə nə var? Hər bir, hamı olmasa da, sizin dediyiniz kimi, amma bir çoxları öz məmur, rüşvətxor məmur qohumları ilə fəxr edirlər. Məclislərə yuxarı başa keçirirlər. Yəni, ictimai qınaq olmadığı üçün həm də onlara belə deyək də əl-ayaq verirlər. Onların əl-ayağı daha çox geniş olur və onlar da öz bildiklərini eləyirlər. Onsuz da bizə bir söz deyən yoxdur. Yəni, istədiyimizi eləyə bilirik. Həm də bu hörməti cəmiyyətdən görürlər onlar. Bu ictimai qınaq məsələsini necə etmək olar? Mən deyəm isə başqa nümunə. Bax, mənzil istismar sahəsinin rəisindən tutmuş da birinci şəxsa qədər xeyri məmur vəzifələri var. Azərbaycanda, əgər mənzil istismar sahəsinin rəisində bir məmur saysaq və bunların da qohumlarınıza vuranda elə gəlib 10 milyona çatır. Amma nəsə də bir ciddi bir rəqəm alır. Mən sizə bir misal deyim. Məsələn, Ayaz Mütəllib orada hakimiyyətli idi, onun məmurları da eynən indiki məmurlar kimi idi. Onlar da yenə qaba, saxtakar, rüşvət alan, hamısı eyni keyfiyyətlər. Sadəcə, indi uğranmaq imkanları daha çoxdur, müstəqil dövlətdir, başımızda bir nəzarət yoxdur. Bəs xalq, millət Ayaz Mütəllibova qarşı qalxanda necə oldu o məmur ordusu, onların qohum məqrəbası? Olmuyor belə bir şey. Dünyada elə bir şey yoxdur. Yoxdur. Məsələn, başqa ölkələrin nümunəsindən də misal gətirmək olar. Məsələn, Çavuşesqının da o bədə qohum məqrəbası var idi, məmurlar var idi. Necə olmuyor? O olmayacaq. Tarix göstərir ki, onlar bizim mədər. Biz saman köpü kimi o küləyin qabağında belə uçub gedəcək və heç kəs cəsarət eləməyəcək. O müxalifətçilərdir ki, cəsarətlidirlər, deyirlər, döyülürlər, söylürlər, həbs atırlar. Yenə deyir, özünü yaxınlarını risk atır. Bunlarda o cəsarət yoxdur. O cəsarət yoxdur. O cəsarət olsa, yenə deyirəm, bax, məsələn, cəsarətlər olsun, buraxın da İlqar Məmmədov, Xədicə İsmail, bax, o bir xanım bu boyda rejim bütün gücünü toparlıb bir dən Xədicə İsmailin üstə çöyüb. Nə istəyirsə o xanım, bacarmısın, o qalibdir. Xədicə İsmailə qalib gəlmək mümkündür. Nəyə nail oldu ki, Xədicə İsmail həbs olundu, Panama offshore şirkətlərindən olan yazılar artıq bütün dünyada məhz. Əs, mən nə deyirəm, yəni, əksinə, bunların davranışı da səhvdir. Əksinə deməlidirlər ki, olub o qədər olmayıb, çox ağasından bir də eləmərəm, bəli. Sən bilirsən, axı, bunu havadan demir, bunu qəşəng bilirsən ki, bu var. Özlə, bu adam bunu deyirsə, deməli, bu bunu bilir. Bax, təsəvvür edə, biz çöldən gəlir, məsələn, harasa bilməsən, orada mən tutaq, sizlə çörək yemişəm, da tutaq ki, bir də gəlib deyək ki, mən gördüm, siz Kamran bəyinə çörək yemişsiniz, mən artıq bilmələm ki, bu bunu bilir. İndi mən çalışmalıyam ki, bundan sonrakini yoluna qoymaq. Amma mən durub deyirsəm ki, yalan deyirsən, sən mənə, axı, bu düzgün deyil. Eləcə də bu Xədicə xanım və digər siyasi məhbuslar, mən daha hamısını sadalaya bilmirəm. Məsələn, rəzalətə bax, Fərəc Kərimli ilə bağlı. Ayıbdır, ayıbdır. Təsəvvürlə, bu adamı səhv salıla gedir, qardaşını tuturlar. Heç kimsə ona qabiliyyətləri çatmır ki, desinlər, yaxşı babam, səni səhv tutmuşdur. Ged evinə, o bir qardaşını tutaraq. Üstəyədə o bir qardaşını tuturlar. Bax, bu harada mümkündür? Bu rəzalət, bu biabırçılıq, bu qədər qanunsuzluq, bu qədər haqsızlıq harada mümkündür? Ona görə deyirəm, bu hakimiyyət, o cəza aparatı var, güc var, məsələn, əlində tapança var, amma o tapança əlində olan adamın bir ürəyinə bax, cəsarətinə bax, o yoxdur, söhbət ondan gedir. Məsələn, mən yenə deyirəm, özünə əmin olan hakimiyyət demir,
Halk bunu seviyor. Hamı bunların etrafında birleşir. Millet bundan... Neden korkursan? Neden korkursan? Siz dediniz ki, bəli, mən elektoratı itirərəm. Burak İsa Qəmbəri, Əli Kərimini, Burak çıxsın ASTV'ye, çıxsın kimdir bunlardır? Siyavuş Novruzov danışacak onlarla. Ziyafət Əsgərov danışacak. Ne deyə bilərlər? Bak, gəlsin, döşünə döyən varsa, gəlsin mənlə danışsınlar. Hansı sahədə? Bak, insan haqlarından bağlı, korrupsiya ilə bağlı, azad seçkilərlə bağlı, müstəqil məhkəmə ilə bağlı. Ne deyə bilərlər mənə? Heç nə deyə bilməzlər. Deyə bilərlər, yalandan başqa heç nə deyə bilməzlər. Ancaq yalan deməlidir. Bu adamların, mən ciddi deyirəm. Bak, kim istəyirsiniz o iqtidarın danışanlarından birini? Götürün monitoring aparını, internet. Deyin, bir dəfə düz söz danışıblar. Bu adamlar utanmadan, çəkinmədən, sistemli şəkildə bak, qarıya ağ deməklə, deyib dururlar. Elə bilirlər ki, mən keçən dəfə dedim, bu bədbəxtlər elə bilirlər ki, bunların bir imicizadı var, bunu qorumaq lazımdır. Yox, dəşir, uçub gedib sizi. Hamı siz ancaq bu, deyirəm, güc strukturlarının vasitəsindən durub yapışıbsınız. Daha o şey yoxdur, heç nə yoxdur. O yalanlardır, nə qədər çox danışırlar, o qədər cəmat nifrət edir. Yumşalma ilə bağlı bir qədər fikirlər var ki, Azərbaycan hakimiyyəti artıq bir qədər yumşalmaya gedir. Buna səbəb birdən-birə 14-15 siyasi məhbusun azad olunması və onun ardınca da qərblə aparılan danışıqlar göstərmək olar. Amma bu həftə ərzində biz gördük ki, sizin prokurorluğa çağırılmanız, eyni zamanda Neymət Pənahının yenidən polis bölməsinə aparılaraq xəbərdarlıq edilməsi bu yumşalma söhbətini bir qədər alt üst elədi. Siz nə düşünürsünüz? Yumşalma var mı? Çünki gözləntilər var ki, yaxın vaxtlarda siz adını çəkdiyiniz siyasi məhbuslardan Xəci İsmailova və İlqar Məmmədovun yaxın vaxtlarda belə bir gözlənti var. Azadlığa çıxacaq ilə bağlı. Bəli, yumşalma yox, məcbur olmaq mümkündür. Yəni yumşalma əqlin dediyi bir şeydir, ağlın dediyi bir şeydir, təfəkkürün diktəsidir ki, insan fikirləşir, hətta haqsız ya haqlı olduğu halda fikirləşir, pragmatik düşünə bilər. Bunları ancaq hirs idarə edir. Yenə deyirəm, hakimiyyəti, kreslonu qoruma instinktlərlə. Bax, məsələn, mən bir dəfə televizorda timsahlar haqqında bir verilişə baxırdım. Orada alimlər sübut edir ki, timsahın beyni onun ən xırda dişindən də balacadır. Ancaq onu, ancaq o reflekslər idarə edir. O olar mı, olmaz mı, bu balaca heyvandır, yazıqdır, ya nə bilim, keçən dəfə bunun anasını yemişdim, indi balasını yemişdim, belə söhbətlər yoxdur. Ancaq o reflekslər diktəyidir. Bu hakimiyyəti ancaq reflekslər, müxalifəti əzmək refleksi, seçkiləri saxtalaşdırma refleksi və yaxud daha çox pul uğramaq refleksi, bax, belə şeylərdir. İndi bəhər, mən sizə bir söz dedim, mən başqa bir variantı deyim. Təsəvvür edən, bir nəfər məndən soruşdu ki, iqtidar yönlüsü idi ki, mən müxalifətin ünvanına qınaqlar deyirdi, nə bilim, nə deyirdi ki, yox, bu belədir, belədir, belədir. Sonra məndən bir söz soruşdu ki, bu doğrudan mı belədir? Deyirəm ki, bax, iqtidarın rüşvət almamağı, seçkiləri saxtalaşdırmamağı, qanunlara əməl eləməyi, korrupsiyaya məşğul olmamağı, nə bilim, ədalətli məhkəmə keçirməyi nə qədər doğrudursa da bu xəbər də doğrudur. O birdən çaşdı ki, yox, yox, ola bilməz. Deyirəm, deməli, sən özün də inanırsan ki, bəxtən dediyin yalandır. Sən deyirsən, yox, yox, ola bilməz. Çünki sən bilirsən ki, bu şeylər yoxdur. Amma bəxtlərdən mənə sübut eləmək istəyirdin ki, bu şeylər var. İndi görürsən ki, məsələn, sual verir ki, elə mi neftçi, məsələn, Çempionlar Liqasının qalibidir? Mən deyirəm, bu xəbər o qədər doğrudur ki, bax, sən deyən, məsələn, o suçu etiraz elədi, yox ola bilməz. Deməli, deyirəm, özün də bayaqdan yalanı müdafiə eləməyi indi etiraf edirsən. Həbsxanadan, dediniz ki, prokurorluqda sizə deyiblər ki, həbsxanadan düzgün dərs götürməmişsiniz. Həbsxana ümumiyyətlə dərs almaq üçün yeridirmi? Kim üçünsə, hə, Azərbaycan həbsxanaları yox. Mən şəxsən mən qəbul edirəm ki, orada doğrudan xeyli cinayətkar var. Dərs almaq, məsələn, siyasi, əqdəli məhbuslar üçün dərs alırlar nə mənada? O insanlar fikirləşir ki, bir daha əmin olurlar ki, bu rejimə qarşı mübarizə aparmaq lazım. Bir daha əmin olur. Bir də oranı görür. Yəni, bu yüzü görürlər. Bir də gedib o yüzü də görürlər. Görürlər ki, bu doğrudan da dəyərmiş. Dəyər ki, bu qədər haqsızlıq, bu qədər yalan, bu qədər falan olmaz. Amma orada insanlar var. Məsələn, mən indiki maddi texniki baza ilə, məsələn, həbsxanaları mən idarə eləmiş olsaydım, mən demirəm ki, hamı, amma xeyli insanları orada həyatda sağlam vətəndaş kimi qaytarmaq olar. Çox təəssüf ki, belə şeylər getmir. Mən digər həbsxanalardan da məlumatım var.
Yalandan orada kurba yığıb, elə can dərdi quş qoymaq üçün bir dənə orada nəsə bir şey yox, güya ki ondan canma tərbiyyəndi yox. Amma mən konkret bilirəm ki, xeyli şeyləri fərqli eləmək olar, xeyli şeyləri. O işlər getmir. Çünki həbsxana rəhbəri istəsə də ona nail ola bilməz. Çünki o sistem elə qurulub ki, yəni ayrıca bir həbsxana rəhbərliyi istəsə də o kardinal dəyişikləri eləyə bilməz. Hər şey gedir, yəni məsələ gedir, məsələnin kökünə çıxır. Hakimiyyətə, hakimiyyətin keyfiyyətinə gəlir çıxır. Təşəkkürümü bildirəm Tofiq bəy, studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün. Artıq vaxtımız yekunlaşır, biz ayrılmalıyıq. Aktual verilişində bugünkü qonağım Müsavat Partiyasının başqan müavini Tofiq Yaqublu idi. Növbəti görüşlərə dək. Çox sağ olun, təşəkkür edirəm.